Bir çox hallarda magistral yolun ortasında texniki nasazlıq ucbatından avtomobillər dayanıb qalır. Xüsusilə yüksək sürətli yollarda bu təhlükəlidir. Belə olan halda arxadan gələn avtomobil qəza törədə bilər. Odur ki, sürücülər avtomobildə nasazlıq hiss edən kimi yolun sağ tərəfinə istiqamət götürməli, bu zaman da təhlükəsizlik qaydalarına ciddi əməl etməlidirlər. Qəza işıqlarının yandırılması, dayanma zamanı qəza sucağından istifadə etmək zəruridir. Əks təqdirdə ağır nəticələr baş verə bilər. Bu görüntülərdə VAZ-2106 markalı avtomobil elə mövqədə dayanıb ki, qəzanı qaçılmaz edir. Toqquşma anından sonra yük maşınının çətinliklə də olsa dayanması qəzanın miqyasını azaldır. Amma nəzərə almaq lazımdır ki, arxadan gələn digər avtomobil də yük maşını ilə toqquşa bilərdi. Zəncirvari qəzalar adətən belə baş verir.